Salam dəyərlilər. 14 mart 2024-cü il tarixli olan bir neçə vacib xəbəri diqqətinizə çatdırıram. Bu gün paytaxtda orta səviyyəli geomagnit qasırğası müşahidə olunacaq. Manşet az xəbər verir ki, qasırğa bu gün günorta saat 15 radələrindən etibarən hiss edilməyə başlayacaq. Saat 18:00-a qədər davam eləyəcək və ondan sonra nisbətən sönəcəyəcək. Həmçinin sabah saat 15-dən, yəni mart ayının 15-i günorta saat 3-dən etibarən də geomagnit qasırğası müşahidə olunacaq. Geomagnit qasırğası meteohəssas, yaşı 60-dan yuxarı olanlar və hər hansı bir xəstəliyi olan insanlarda narahatlıq hissi yarada bilər. Belə günlərdə baş ağrısı, başgicəllənmə, ürəkbulanma, əzələ və oynaqlarda ağrı və yuxusuzluq halları baş verə bilər. Geomagnit qasırğasının sağlamlığa mənfi təsirini azaltmaq üçün telefon, kompüter Planşet, televizya, televizor kimi əşyalardan minimum istifadə edilməlidir. Qeyd ediləcək ki, bu barədə məlumatı Manşet.az saytı yayır.